Salam değerli izleyiciler, her birinizi kanalımızda hoş gördük. Bugün sizlere 8. sınıf riyaziyyat dərsliyində səhifə 29-da yerleşen tam sülü qüvvətin əsas xasiyyələr mövzusuna izah etmək istəyirəm. Mövzuya keçməzdən öncə nəzərinizi çatdırmaq istərdim ki, bundan sonra yenə də kanalımda davamlı olaraq 8. sınıf riyaziyyat dərsliyinin yerdə qalan səhifələrini çəkib yerləşdirəcəm. Yeni video dərslərimdə bütün çalışmaların bütün bəndlərini sizlər üçün tam ətraflı şəkildə izah edib göstərəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizləri izləməyə davam edin. Bir şey də qeyd edim ki, uşaqlar, mən əvvəlki illərdə də 8-ci sinif riyaziyyat dərsliyinin bütün səhifələrini tam şəkildə izah edib kanala yerləşdirmişdim. Sadəcə o dönəmki videolarımda video keyfiyyəti, görüntü biraz aşağı ola bilərdi. Ona görə də qərar verdim ki, yenidən tam izahlı şəkildə görüntü keyfiyyətinin super olduğu yeni versiyada videolarımı çəkib sizlərə təqdim edim. Əgər hansısa dərsin izahını tapa bilmirsinizsə, kanalda şərhlər bölməsində qeyd edərsiniz. Linki sizlər üçün göndərərəm, daha rahat tapıb izləyərsiniz. Çox uzatmadan gəlin keçək dərsin izahına. Dərsimiz səhifə 29-da yerləşir. Tam üslü qüvvətin əsas xasiyyələrini. Bunu da qeyd edək ki, uşaqlar, biz burada keçəcəyimiz xasiyyələrin hər birini əslində 7-ci sinifdə qüvvət üslərini keçdikdə keçmişdik. Bir hədli, çox hədli mövzusunun içərisində bu xasiyyələrin hər birini danışmışaq sizdən. Bir isə bir qısa təkrar gedək. İstənilən A və B sıfırdan fərqli həqiqət ədədləri üçün M və N də istənilən tam ədəd olarsa, A üstü M vurax A üstü N. Əsaslar eyni olub vurularkən əsas olduğu kimi qalır, qüvvət üstlər toplanır. Əsaslar eyni olub bölünərkən əsas olduğu kimi qalır, qüvvət üstlər isə çıxılır. Qüvvəti qüvvətə yüksəltdikdə əsas yeni olduğu kimi qalır, qüvvət üstlər vurulur. Hasilin qüvvəti qüvvətlər hasilinə bərabərdir, nisbətin qüvvəti isə qüvvətlər nisbətinə bərabərdir. Bir daha deyirəm, bir daha təkrar edirəm, biz bu xasiyyələrin hər birini 7-ci sinifdə keçmişik. Tam üslü qüvvətlər üzərində aparılan əməllər, natural üslü qüvvətlər üzərində əməllərin aparıldığı qayda ilə yerinə yetirilir. Bax, görsünüz, özləri də qeyd edilir. İndi baxaq, A-nın üstündə mənfi 14, vuraq A-nın üstündə 17 verilib. Əsas A-da olduğu kimi qalacaq, dərəcələr toplanır. Çünki arada vurma işarəsi var. Toplandıqda biri mənfi, biri müsbət ədəddir. Böyükdən kiçiyi çıxırsınız, qabağa böyük işarəsini yazırsınız, yəni A üstü 3. İndi burada fərqli bir üsulla göstərməyə çalışıb ki, həqiqətən də 3 alınır. Neyir? A üstü mənfi 14-ü müsbət üstü qüvvətlə ifadə edir 1 bölü A üstü 14. Vuraq A üstü 17. Surətdə qalır A üstü 17, məxrəcdə qalır A üstü 14. A üstü 14 ilə A üstü 17 əsaslar eynidir. Bölünərkən dərəcələr çıxılacaq. 17-dən 14-ü çıxdıq, 3 alındı. Bunların hər birini biz 7-ci sinifdə xasiyyələr keçmişik. Sadəcə burada qısa bir təkrar edib, sonra çalışma həllinə keçə bilərik. Nə verilib? 3A kvadratı B üstü mənfi 3, dərəcəsi isə mənfi 2. Diqqət eləsəz, bu biraz nisbətən mürəkkəbdir digərlərinə baxanda. Hasilin qüvvəti qüvvətlərin hasilinə bərabərdir deyə burada bir xasiyyə göstərdik sizə. Eyni xasiyyəni burada tətbiq eləsək, 3-ün üstü mənfi 2. A kvadratının üstü mənfi 2, B-nin üstü mənfi 3-ün üstü mənfi 2. Hər birini mənfi 2-ci dərəcədən qüvvətə yüksəltdik. Mənfi üstü qüvvəti 1 bölək müsbət üstü qüvvətlə əvəz eləmək olar. Yəni, 3-ün üstü mənfi 2 1 bölək 3-ün kvadratı deməkdir, o da 1 bölək 9 verdi. A-nın üstündə mənfi 4, 1 bölək A-nın üstündə müsbət 4 eləyəcək. B-nin üstündə mənfi 3-ün mənfi 2-yə vuranda onsuz da müsbət 6 etdi. İndi bunu onsuz da özünüz oxuya bilərsiniz uşaqlar. İndi biz əsas keçək çalışmaların izahına. Çalışmaları da izah edərkən yenə də çalışacağım ki, hər birini tam izahlı göstərin. Rahat şəkildə başa düşə bilərsiniz. 11-ci çalışmanın izahına baxsaq, ifadələrin qiymətini tapın deyir. Gəlin, hər bir ifadənin qiymətini tapaq. Nömrə 11. Yenə də deyirəm, izah edəndə çalışacağım ki, tam izahlı edeyim. Sizlər də diqqətlə qulaq asın öncə, sonra isə özünüz də bir-iki çalışmanı buna uyğun yazmağa çalışın. Burada əsaslara baxırıq. Əsaslar eynidir. 5, 5.
Əsaslar eyni olub, vurularkən əsas qalır, qüvvət üstərsə toplanır. Mənfi 2 plus 4. Aha, ədədlərdən biri mənfidir, biri müsbətdir. Bu zaman böyükdən kiçik çıxılır, qabağa böyük işarəsi yazılır. 4-dən 2-sini çıxıram, 2, müsbət 2. 4-dən müsbət olduğuna görə bu. 5-in kvadratda 5 vurax 5 deməkdir, o da bizə verir 25. İndi keçək B bəndinə. B bəndində 2-nin üstündə mənfi 6 vurax, 2-nin üstündə 4 vurax, 2-nin üstündə 0. Əslində, bunu bir neçə solan, 2 solan həlləmək olardı. 2 üstü 0-a birbaşa 1 demək olardı. 2 üstü 0 bizə 1 verir. Və yaxud hamısını toplamaqla da getmək olur. Elə ya belə cavab dəyişməyəcək, istəyirsiniz göstərək. Əsaslar 2, 2, 2-dir. Əsası olduğu kimi saxlayıram, qüvvət üstlərini topluyuram. Mənfi 6 üstə gələk 4, üstə gələk 0. Görsünüz, 0-ın da heç burada bir mənası yoxdur. Əsas qaldı, dərəcələr. Böyükdən kiçik çıxıram, qabağa böyük işarəsini yazıram, mənfi 2. O da bizə verir 1 bölək 2-nin üstündə 2 müsbətlə əvəz elədim. Bu da bizə verəcək 1 bölək 4. İndi bəs burada 1 kimi yazsaydıq nə olardı? 2 üstü 0-a 1 desəydik, yenə də 2-nin üstü mənfi 6 vuraq 2-nin üstü 4 qalırdı və dərəcələri topladıqda yenə 2-nin üstü mənfi 2 eləyirdi. Yəni, hansı yol istəsəz, yaza bilərsiniz uşaqlar. Fərq eləmir, nəticə dəyişməyəcək. Əsas odur ki, düzgün qaydada tətbiq edəyəsiniz. C bəndinə baxaq. 3-ün üstündə 5, vuraq 3-ün üstündə mənfi 3. Əsaslar 3-dür və vurulur. Əsaslar eyni olub vurularkən, əsas qalır, qüvvət üstərsə toplanır. Biri mənfi, biri müsbət ədədləri. Biri mənfi, biri müsbət ədədləri toplayarkən, böyükdən kiçik çıxılır və qabağa böyük işarəsi yazılır. 5-dən 3-ün çıxanda 2. 5 də müsbət olduğuna görə 2 də müsbətdir. 3-ün kvadratı 3 vuraq 3-dür, o da bizə 9 verir. Bunu da qeyd elədik C bəndini. İndi keçək D bəndinə. 2-nin kvadratı bölək 2-nin üstü mənfi 3. İndi uşaqlar, bura diqqətlə baxıram. Əsaslar eynidir, bölünür. Əsaslar eyni olub bölünərkən, əsas olduğu kimi qalır, qüvvət üstərsə çıxılır. 2-dən mənfi 3-ü çıxıram. Mənfi ilə mənfi yan-yana gələndə bir-birini neytrallaşdırır və müsbətə çevrilir. 2 plus 3 olur. O da 2 üstü 5 verdi bizə. Mənfini mənfiyə vuran uşaqlar müsbət edir. Ona görə burada müsbət qoydum. 2 üstü 5 bizə nə verir uşaqlar? 2 vuraq, 2 vuraq, 2 vuraq, 2 düz 5 dəfə təkrar eləsəz, bu bizə verəcək 32. Bayaq izahlarda onu qeyd eləmişdik. Hətta keçən dərsimizdə qeyd eləmişdik daha doğrusu. İndi isə keçək E-bəndin izahını buradan verim. E-bəndi. Nə verib? 3-ün üstü mənfi 2 bölək 3-ün üstü mənfi 4. Əsaslar eynidir. 3. Olduğu kimi qalacaq. Qüvvət üstləri çıxırıq. Bölünərkən qüvvət üstlər çıxılır. Burada niyə 2 mənfiləri 2 dəfə təkrar yazdım? Mənfi 2 çıxaq mənfi 4. Bu dərəcələr bir-birindən çıxılmalıdır. Mənfi ilə mənfi bir-birinə vurduqda bu ortadakı işarə müsbət olacaq. 3-ün üstündə mənfi 2 üstə gələk 4 olur. Biri mənfi, biri müsbət ədədləri toplayarkən böyükdən kiçik çıxılır, qabağa böyük işarəsi yazılır. Bu da yenə bizə 9 verdi. İndi keçək F variantının izahına. Orada nə var? 2-nin kubu var. Dərəcəsində də mənfi 2 var. 2-nin kubunun üstündə mənfi 2. Vuraq. 2-nin üstü mənfi 2, dərəcəsi 1-də mənfi 4. Lap yaxşı, olsun. Vuraq. 2-nin üstü mənfi 2, dərəcəsi 0. İndi bura baxırsınız uşaqlar. Biz bilirik ki, qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, dərəcələr vurulur. 3 vuraq mənfi 2. Dərəcəni dərəcəyə vurdu. Vuraq. 2-nin üstündə mənfi 2, vuraq mənfi 4. Gəldik bu birisinə. 0 üstü qüvvət istənilən halda bizə nə verir?
Sıfır üstü qüvvət istənilən halda bizə 1 verir. Amma yenə sizin üçün hesablayaq. Burada mötərizə çəkməyə ehtiyac yox idi. Sübut eləmək istəyirəm ki, yenə də orada heç nə dəyişmir, bəli uşaqlar. Sıfır üstü qüvvəti harada görürsünüzsə, içində nə olmağından nasıl olmayaraq cavab 1-dir. Yenə də sizin üçün göstərim ki, həqiqətən də 1-dir. İkin üstündə mənfi 2, burax 0. Hesablasaq, bərabərdir. Burada 3-ü mənfi 2-yə vuranda 6 eləyir. 2-nin üstündə mənfi 6. Burax, 2-nin üstündə mənfi 2-ni mənfi 4-ə vuranda müsbət 8 eləyir. 2-nin üstündə mənfi 2-ni 0-ə vuranda 0 eləyir. Nəticə olaraq, bura yenə də 1 eləyirmi? Uşaqlar, yenə də 1 eləyir də. Nə dəyişdi ki? Bax, bura yenə də 1 elədi. Bu yenə də 1 elədi bizə. Burada da elə birbaşa 1 yaza bilərdik. Yəni, onu demək istəyirəm ki, hesablasanız da, hesablamasanız da sıfır üstü qüvvəti gördünüz. Əsasında nə olmağını nasıl olmayaraq nəticə bizə bir verəcək. Heç nə, hesablayaq. Əsaslar eynidir, olduğu kimi qalır. Dərəcələr toplanır. Mənfi 6, plus 8. Burada da vuraq 1. Bu, 1. Heç nə dəyişmir, heç o 1 yazmasaq da olardı. 8-dən 6-sını çıxanda qalacaq 2-nin kvadratı. 2-nin kvadratı da bizə verir 4. İndi isə gəlin 12-ci sualın izahına baxaq. Nömrə 12. Rəngli xanaların yerinə uyğun gələn ədədləri yazın. Bax, bura baxaq. A-nın üstündə boşluq var, xana. Vuraq, A-nın üstündə 4, bərabər də A-nın üstündə 3 verilib. 4 ilə nəyi toplasaq, yəni bunun həlli belədir əslində, əsas qalmalıdır. Dərəcələr toplanmalıdır. Xana, üstə gələk, 4, bərabər də A-nın üstündə 3 yazılıb. İndi, əsaslar eynidirsə, dərəcələr də eyni olmalıdır. Qısa şəkildə həllini deyə bilərik məntiqdən. Amma normal həlli budur, uşaqlar. Toplanan cəm, cəmdən naməlum toplanan çıxırıq, o da bizə verir mənfi 1. Bunu bəri başdan da bilir ki, 4 ilə mənfi 1-i toplayanda 3 verir. Yəni, əslində, normal həlli budur. Keçək bu aşağıdakına. A-nın kubu. B-nin üstü 6, üstündə bir dənə boş xana var. Bizə verib, deməli, 1 bölək A-nın üstündə 9, B-nin üstündə 18. Bu məxrəcə düşdüyünə görə deyə bilərəm ki, bu xanadakı ədəd mənfi ədəddir. Mənfi üslü qüvvət olduğuna görə məxrəcə düşüb. İndi, burada 3-dür, burada isə dərəcə 9-dur. Deməli, 3-ə vurulub. Buradakı dərəcə 3 olacaq. Özdə mənfi 3. Xana mənfi 3 olsa, mənfi 3. A-nın üstü, 3-ün üstü mənfi 3. Bizə verəcək A-nın üstü mənfi 9. 1 bölək A-nın üstü müsbət 9-dan əvəz elədik. Burada mənfi 3 olsa, B-nin üstü mənfi 18. B-nin üstü müsbət 18-dən əvəz elədik. Yəni, belə məntiq nə də tapa bilərsiniz? Bu şəkildə qanuni həlli nə də tapa bilərsiniz? Sizə necə rahatsınız? İndi ikinci sütuna baxaq. Bu elə bil birincisi idi. Bu ikincisidir. İndi üçüncüsünü izah eləyək. Üçüncüsü. A-nın üstündə boş xana verilib. Üstündə dördüncü dərəcə. Bərabər də A-nın üstündə mənfi 8. Biz bilirik ki, qüvvəti qüvvətə yüksəldərkən dərəcələr bir-birinə vurulur. İndi, nəyi 4-ə vursaq mənfi 8 qalarla həllinlə yazın, də uşaqlar? Məntiqlə də yaza bilərsiniz, həllinlə də. Bundan da aydın məsələdir ki, şifayədə demək olur, bu mənfi 2 imiş. İndi dördüncüsünə baxaq. B-nin kvadratının üstündə mənfi 4 var və bizə verir 1 bölək B-nin üstü boş xana. İndi baxırıq. Əslində, bu bizə nə verməli idi? B-nin üstü mənfi 8. Bu, bizə verməli idi B-nin üstü mənfi 8, o da verməli idi 1 bölək B üstü 8. Yəni, əslində, xananın yerinə nə olmalıdır? Bax, burada xananın yerinə 8 olmalıdır.
Gördünüz, həllindən də yazan da alındı. Beşinciyə baxaq. Ara kəsmə qoyum, o bir-birinə qarışmasın. Aha. İndi 8-ni, 4-cü, 5-ciyə baxaq. 5-ci. 5-cidə nə verilib? A kvadratı. B-nin üstündə boş bir xana var. Üstündə 4. Bərabərdir. Əslində, üst-üstə qüvvətlər bir-birinə vurulur. 4-ü 2-yə vuranda A üstü 8. B-nin üstündə kvadratı 4-ə vuranda mənfi 12 yazıblar. Mənfi 12. Gəlin, onu qıraqda yazaq. Kvadrat, vuraq 4, bizə mənfi 12 veribsə, kvadrat nəyə bərabərdir? Mənfi 3-ə bərabərdir ki, o bizə mənfi 12 verib. Bu da 5-incisi. 6-cını da burada kənarda yazım. 6. A-nın üstündə nə var? Boş xana var. Aha. Vuraq A-nın üstündə 8, bərabərdir A-nın üstündə 6. Vurularkən biz bilirik ki, qüvvət üstlər əslində toplanmalıdır. Qüvvət üstlər toplanıb 6 eləyibsə, toplanan-toplanan cəm qaydasından istifadə edərək, cəmin digər toplananı çıxanda kvadrat qalır, mənfi 2. Bunu şifahədə fikirləşmək olur. 8-lə nəyi toplayanda 6 verər? Mənfi 2-ni topladıqda. Beləliklə, biz həm şifahi, həm yazılı şəkildə izah edib göstərdik 12-ci çalışmanı. İndi keçək 13-cü çalışmanın izahına. Üçüncü çalışmada ifadəni eyni əsaslı qüvvətlərin hasili şəklində göstərin və qiymətini tapın. Eyni əsaslı qüvvətlərin, yəni əsası eyni olsun. Nömrə 13. A bəndinə baxaq. 16, vuraq 2-nin üstündə mənfi 3 verilib. 16-nı qıraqda lap özün üçün sadə vuruqlara ayırsaz, 2-yə böləndə 8, 2-yə böləndə 4, onsuz da hamınız bilirsiniz deyə düşünürəm, bilməyənlər üçün izah edirəm. 16, 2-nin üstü 4 deməkdir. 16-nın yerinə nə yazıram? 2-nin üstündə 4, vuraq 2-nin üstündə mənfi 3 də var idi. Əsaslar eynidir. Vurularkən qüvvət üstlər toplanır. 4 plus mənfi 3. Bu da bizə verir 2-nin üstü 1. Böyükdən kiçik çıxılır, qabağa böyük işarəsi yazılır. O da elə 2 deməkdir. Bunu qeyd etdik. İndi keçək B bəndinə. Öncə bu hissəni mən silim. Baxla, o sadə vuruqlar aymanı yəqin ki, artıq hamınız bilirsiniz. Bu hissəni silək. Keçək misalımızın həllinə. Sadəcə bilməyənlər üçün onu qıraqda göstərdim ki, bax, bu şəkildə sadə vuruqlara ayırıb nəyin qüvvət olduğunu tapmaq olar. Verilib 1 bölək 32. Vuraq 2-də 1-in üstündə mənfi 7. Bunu bir neçə üsulla yazmaq olar. Ən sadə üsulundan başlayaq. 32 nə deməkdir? 2-nin üstündə 5 deməkdir. Sadə vuruqlara ayırsaq, 5 dənə 2 var içərisində. Vuraq 2-də 1-in üstündə mənfi 7. 1-i necə göstərə bilərik, uşaqlar? 1-i də 32-ni 2 üstü 5 göstərdik. 1-i də 1 üstü 5 kimi göstərə bilərikmi? Göstərə bilərik. Dərəcələr eyni olduğuna görə bunun nisbətin qüvvəti şəklində yazıb o dərəcəni ümumi mötərizənin xaricinə çıxarda bilərik. Vuraq 2-də 1-in üstündə mənfi 7. Müxtəlif üsullarla həll etmək olar. Birini izah elədim. Əsaslar eynidir. Olduğu kimi qalacaq. Qüvvət üstlər toplanır. 5 plus mənfi 7. Böyükdən kiçiyi çıxırıq, qabağa böyün işarəsini yazırıq. 2-də 1-in üstündə, mənfi 2. İndi mən əvvəlki dərslərdə sizə bir qısa yolu öyrətmişdim. Əgər kəsirin üstündə mənfi qüvvət varsa, kəsirin öncə surətlə məxrəcini yerini dəyişin, tərsinə çevirin, yəni dərəcəni də müsbətlə əvəz edin. Bu da olur 2-nin kvadratı bölək 1-in kvadratı, 2-nin kvadratı 4 bölək 1, o da bizə verir elə 4. A bəndini, B bəndini izah elədik. İndi keçək C bəndinə. C-nisini də burada izah edeyim.
8-in üstündə mənfi 1 var, 4-ün üstündə 2 var. İndi 8 ilə 4 hər biri 2-nin qüvvətləri şəklində yazıla bilər. 8, 2-nin kubu deməkdir. 2 vurax 2, vurax 2-dir. Yəni 3-dən 2. 8-in əvəzinə yazılıb 2-nin kubu, dərəcəsi də var mənfi 1. 4 də 2-nin kvadratı deməkdir. Dərəcəsi də var 2. Bax, 4-ün yerinə 2-nin kvadratı yazdım, başında 2-ci dərəcə. 8-in yerinə 2-nin kubu yazdım, başında mənfi 1-ci dərəcə. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, qüvvət üstlər bir-birinə vurulur. Bu da bizə verir 2-nin üstü mənfi 3, vurax 2-nin üstü 4. Əsaslar eyni olub vurularkən əsas qalır, qüvvət üstlər toplanır. O da bizə verir 2-nin üstü 1, yəni 2. İndi keçək. D-bəndin izahını verdik, D-bəndin izahını. D-bəndində 9-un üstü mənfi 4 var. 27-nin üstündə də 3 var. İndi baxaq. Bunların hər ikisi üçün qüvvətləri şəklində göstərilə bilər. 9-u sadə vuruqlara ayıranda bu 3-ün kvadratı deməkdir. Üzərində də mənfi 4-cü dərəcə var. 27-ni sadə vuruqlarına ayıranda bu 3-ün kubu deməkdir. Üzərində də 3-cü dərəcə var. 27-nin əvəzini 3-ün kubu yazdım, üzərində də 3-cü dərəcə. Əsaslar eyni olarkən, daha doğrusu qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, dərəcələr bir-birinə vurulur. 2 vuraq, mənfi 4 vuraq, 3-ün üstündə 3 vuraq, 3. Bizə verir 3-ün üstü mənfi 8 vuraq, 3-ün üstündə 9. Əsaslar eyni olub vurularkən qüvvət üstləri toplanır. Mənfi 8 plus 9. O da bizə verir 3 üstü 1. 3 üstü 1 də elə 3 deməkdir. Biz 13-cü çalışmanın da izahını verdik. İndi isə keçək 14-cü çalışmanın izahına. Nömrə 14. Hesablayın deyir. Yenə də 13-cü çalışmadakı şərt burada da keçərlidir. Hər birini eyni əsaslı qüvvət kimi göstəririk. A bəndi. 8-in üstündə mənfi 2 vuraq 4-ün kubu. 8-i yazıram. Sadə vuruqlara ayırsaq, 2-nin 3-cü dərəcədən qüvvəti deməkdir. Yəni 2-nin kubu deməkdir. Üzərində də mənfi 2-ci dərəcə var, vuraq. 4-ün əvəzinə biz yazırıq 2-nin kvadratı, üzərində də 3-cü dərəcə var. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, dərəcələr bir-birinə vurulur. Əsas qalır, dərəcələr bir-birinə vurulur. 2-nin üstündə mənfi 6, vuraq 2-nin üstündə müsbət 6. Əsaslar eyni olub vurularkən qüvvət üstlər toplanır. Mənfi 6 plus 6. Mənfi 6 ilə də 6 əks ədədlər olduğuna görə cəmi bizə 0 verir. 0 üstü qüvvət də 1-ə bərabərdir. Bu A bəndi. İndi keçək B bəndinə. B bəndi. 9-un kvadratı, vuraq, hətta 9-un üstü mənfi 2. Vuraq 27-nin üstündə müsbət 2. Bərabərdir. 9-un əvəzinə yazıram 3-ün kvadratı. Üzərində də mənfi 2-ci dərəcə. 27-nin əvəzinə yazıram 3-ün kubu. Üzərində də 2-ci dərəcə. Əsaslar eyni olub. Dərəcələr bir-birinə vurulacaq, çünki qüvvəti qüvvətə yüksəldirik. 3-ün üstündə 2 vuraq mənfi 2. 2 vuraq mənfi 2. Vuraq 3-ün üstündə 3 vuraq 2. Bu bizə verir 3-ün üstündə mənfi 4, vuraq 3-ün üstündə 6. Əsaslar eynidir. Vurularkən əsas qalacaq, qüvvət üstlər toplanacaq. Böyükdən kiçik çıxılır, qabağa böyün işarəsi yazılır. 3-ün kvadratı o da bizə verir 9. B bəndini yazdıq, indi keçək C bəndinə. C bəndində 16-nın üstü mənfi 12 var.
16'ın üstü mənfi 12 var. Məxrəcdə isə 4'ün üstü mənfi 21 var. Bir də 8'in üstü mənfi 3 var. Biraz mürəkkəb görsən, rəməlisində mürəkkəb deyil. 16'ını sadə vuruqlara ayırsaq 2 üstü 4 deməkdir. Üzərində də mənfi 12. Geçdik məxrəcdə. 4'ü sadə vuruqlara ayırsaq 2'nin kvadratı deməkdir. Üzərində də mənfi 21 var hətta. Lap gözəl. 8'in üstü 8 2'nin kubu deməkdir sadə vuruqlara ayırsanız. Üzərində də mənfi 3-cü dərəcə var. İndi artıq biraz qısa yazaq. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, dərəcələr bir-birinə vurulur. 4'ü mənfi 12'ye vuranda mənfi 48 edir. Yenə əsas qalır, dərəcələr bir-birinə vurulur. Əsas qalır, dərəcələri bir-birinə vursaq, 2'ni mənfi 21'e vuranda mənfi 42. Vuraq. Əsas qalır, dərəcələr bir-birinə vurulur. 3'ü mənfi 3'e vuranda mənfi 9. İndi, surəti hələ ki olduğu kimi saxlayıram, uşaqlar. Məxrəcdə əsasları eynidir, bir-birinə vuranda qüvvət üstlər toplanacaq. Mənfi 42 ilə mənfi 9'u toplayanda hər ikisi mənfidir, toplayıb qabağa mənfi yazırıq, mənfi 51. İndi, əsaslar eynidir, bölərkən qüvvət üstlər çıxılır. 2'nin üstündə mənfi 48'dən çıxıram mənfi 51'i. Mənfi 51'i. Bu bizə nə verəcək? 2'nin üstündə mənfi 48, üstə gələk 51 verir. Çünki mənfi ilə mənfi yana gələndə vurulur, müsbət olur. Böyükdən kiçiyi çıxırıq, burada da 51'dən 48'i çıxırıq, müsbət 3. Bu da 8 deməkdir. 14-cü çalışmanın deməli C bəndində cavabı aldıq 8. İndi isə mən A bəndini və B bəndini silib, orada D bəndini izah eləmək istəyirəm uşaqlar. Yəqin ki, artıq onların həllini gördünüz. Buradan da D bəndini qeyd eləyək. 14'ün D bəndi. Var 3'ün üstündə mənfi 12. Vuraq 9'un üstündə 4. Məxrəcdə isə 27'nin üzərində mənfi 2. 3'ün özünü elə olduğu kimi saxlayıram. Çünki 3'ü başqa şəkildə ifadə eləmək mümkün deyil. 9'u sadə vuruqlara ayırsaq 3'ün kvadratı deməkdir. Dərəcəsində də 4 var. 27'ni sadə vuruqlara ayırsaq 3'ün kubu deməkdir. Dərəcəsində də mənfi 2 var. İndi burada. Qüvvəti qüvvətə, bu 3 üstü mənfi 12'nin olduğu kimi saxlayıram, digərinə keçək. Qüvvəti qüvvətə yüksəldərkən əsas qalır, dərəcələr vurulur. 3'ün üstündə 4 dəfə 2, 8. Hər dəfə uzun-uzun yaza bilmirik də vaxtımız gedir. Məxrəcdə yenə əsas olduğu kimi qalır, dərəcələr bir-birinə vurulur. 3'ü mənfi 2 vuranda mənfi 6 edir. Surəti sadələşdirək, əsas qalacaq, dərəcələr toplanacaq. Mənfi 12 plus 8. Məxrəci hələ ki, yenə dolduğu kimi saxlayıram. Mənfi 6. Bizə nə verir? Böyükdən kiçik çıxıb qabağa böyün işarəsini yazıram. 3 üstü mənfi 4. Məxrəcdə də var 3 üstü mənfi 6. Əsaslar eynidir. Bölərkən, bu kəsr xətti bilirsiniz ki, bölmə deməkdir də. Bölərkən dərəcələr çıxılacaq. 3-ün üstü mənfi 4 çıxaq mənfi 6. Mənfi 4 çıxaq mənfi 6. Mənfilər də yan-yana gələndə bir-birini neytrallaşdırır və müsbətə çevrilir. Mənfi 4 plus 6. Biri mənfidir, biri müsbətdir. Böyükdən kiçik çıxırıq, qabağa böyün işarəsini yazırıq. O da bizə verir 3-ün kvadratı. Beləliklə, biz 14-cü çalışmanın da izahını sizin üçün verdik. İndi isə uşaqlar, keçək 15-ci çalışmanın izahına. 15-ci çalışmada ispat edin ki, istənilən n daxildir z, yəni tam ədədlər və a fərqlidir 0, b fərqlidir 0 üçün a-nın üstündə mənfi n bölək a, b-də a-nın üstündə mənfi n bərabərdir b bölək a-nın üstündə n. Yadınızda da mən bu xassəni sizin üçün demişdim qısa yol olaraq keçən dərsimizdə və bu dərsimizdə də tətbiq elədik. İndi bunu ispat edin. Yaxşı, gəlin ispat edin uşaqlar, nömrə 15. Bizə nə verilib? Verilir.
En daxildir Z, yəni en tam ədəddir. A fərqlidir 0, B fərqlidir 0. İspat et. Nə isbat etməliyik? A bölək B-nin üstündə mənfi N, yəni kəsrin üstündə mənfi qüvvət varsa, kəsrin üstündə mənfi qüvvət varsa, mən demişdim sürətlə məxrəcin yerini dəyişin və dərəcəni müsbətlə əvəz edin. İndi biz bunun isbatını verməliyik. Bu tərəfdən yazım da isbatını. Öncə normal qaydada bunu necə həll edərik uşaqlar? A bölək B-nin üstündə mənfi N verilibsə, əsas burada B-də A kəsridir. Biz bilirdik belə bir qaydamız var idi. Əsası olduğu kimi yaz. Dərəcəni müsbətlə əvəz elə. Bunu dərsdə izah eləmişdik. İndi bu nə deməkdir? 1 bölək nisbətin qüvvəti qüvvətlər nisbətinə bərabərdir. A-nın üstündə N, B-nin üstündə N. Bax bu uşaqlar 1 bölək bu kəsr deməkdir. Bu məxrəcdir ümumilikdə. 1 bölək A üstündə N bölək B üstündə N deməkdir. Kəsrə bölərkən birinci hissə olduğu kimi qalır, ikinci hissə tərsinə çevrilir və vurulur. 1-ə də vuranda yəqin ki, heç nə dəyişmir. A-nın üstündə N, bunu bilirsiniz də, B-nin üstündə N. Dərəcələr eynidir. Qüvvətlərin nisbətin qüvvət şəklində yaza bilərik. Bu şəkildə yəni. Onları nisbət şəklində yazıb, dərəcəni ümumi mötərizə xaricinə çıxarda bilərik. Beləliklə isbat eləmiş olduq. Görün, harada başladıq burada. Baxın, uşaqlar, burada başladıq. Və gəldik buna bərabər olduğunu sübut elədik. İspat eləmiş olduq. İndi isə keçək 16-cı çalışmamıza. Nömrə 16. Hesablayındır. Gəlin bir-bir hesablayaq. A bəndi. 3-də 2 kəsrinin üstündə mənfi 2 var. İndi uşaqlar, bayaq bir xassə izah elədik. Mən də sizə əvvəlcədən də demişdim. Nə demişdim? Əgər kəsrin üstündə mənfi qüvvət varsa, öncə kəsrin sürətlə məxrəcinin yerini dəyişdirin. Dərəcəni də müsbətlə əvəz edin. Bax, burada da onu dedik. Sadələşdirəndə bu qüvvət hər birinə aiddir. Nisbətin qüvvəti qüvvətlər nisbətinə bərabərdir. 3-ün kvadratı 9, 2-nin kvadratı 4. Bunu istəsək qarışıq ədəd şəklində də yaza bilərik. Yaza bilərik, bax, məsələn isə 9-un içində 2 dəfə, 4 neçə dəfə yerləşir? 2 dəfə tam yerləşir, bir qalıq qalır. B bəndinə baxaq. B bəndində nə verilib? 2-də 1-in üstü mənfi 3 verilib. 2-də 1-in üstündə mənfi 3. Öncə kəsrin sürətlə məxrəcinin yerini dəyişirik. Dərəcəni də müsbətlə ifadə edirik. Bu bizə nə verir? 2-nin kubu bölə 1-in kubu. 1-in kubu elə 1 deməkdir. 2-nin kubu da 8 deməkdir. 8 də 1-ə böləndə 8 eləyəcək. B bəndinin də izahını verdik. İndi keçək C bəndinə. C bəndində 5-də 4-ün üstü mənfi 2 verilib. Öncə kəsrin üstündə mənfi görən kimi sürətlə məxrəcin yerini dəyişirsiniz. Dərəcəni də müsbətlə ifadə edirsiniz. Bu bizə verir 5-in kvadratı bölək 4-ün kvadratını. 5-in kvadratı 25 bölək 4-ün kvadratı 16 eləyir. 25-in içində 16 bir dəfə yerləşir. 9 qalıq qalır. Bunu da qeyd elədik. İndi keçək D variantına. Mənfi 1 tam 5-də 4-ün üstündə mənfi 3 verilib. Bu əsas qarışıq ədəddir. Qarışıq ədədi öncə düzgün olmayan kəsrə çeviririk, sonra işləyirik. 5-i 1-ə vuranda 5, üstünə də 4 gələndə 9. 5-də 9-un üstündə mənfi 3. İndi uşaqlar, biz sadəcə kəsrin sürət və məxrəcinin yerini dəyişirik. İşarəsi ilə işimiz yoxdur.
Yəni bax bu işarə, burdakı bu işarə, mənfi işarəsindən işiniz yoxdur. O olduğu kimi qalacaq. Biz nəyi dəyişirik? Surətlə məxrəcin yerini bir də dərəcəni müsbətə çeviririk. Kəsrin surətlə məxrəcinin yerini dəyiş, dərəcəsini də müsbət yaz. Da əsasın işarəsini dəyişməyə bizim səlahiyyətimiz çatmır. İndi hesablayaq. Mənfi ədədin tək dərəcədən qüvvəti mənfini saxlayır cavabda. 5-in kubu bölək 9-un kubu. 5-in kubu bizə verəcək 125. 9-un kubu da 9 vurax 9 vurax 9 729 verər bizə. Altıncı sualı da izah etdik. İndi keçək 17-ci sualın izahına. 17-ci sualımıza baxaq. İfadənin qiymətini tapın. Nömrə 17. A bəndi. 3-ün üstü mənfi 2. Vuraq 5-in kubu. Daha doğrusu mənfi 3. Bölək. 15-in üstündə mənfi 3. Öncə sadələşdirək bunları. 50-ni də sadələşdirə bilərik, amma mən daha qısa sadələşdirməyin tərəfdarıyam. 3-ün üstü mənfi 2, vuraq, 5-in üstü mənfi 3 olduğu kimi saxlayıram. 15 nə deməkdir? 3 vuraq, 5 deməkdir. Dərəcəsində də mənfi 3 var. İndi. Hasilin qüvvəti, qüvvətlər hasilinə bərabərdir. Bax, o xasiyyətdən istifadə edəcəm. Surəti hələ ki olduğu kimi saxlayıram. 5-in üstündə bu 5-dir. 5-in üstündə mənfi 3. Surəti olduğu kimi saxladım. Məxrəcdə yazıram 3-ün üstü mənfi 3. 5-in üstü mənfi 3 hasili. 3-ün üstü mənfi 3. Vuraq 5-in üstü mənfi 3. Burada bu hissələr ixtisar getdi. Bax, bunlar dərəcələr indi də, həm də əsaslar indi ixtisar getdi. Yerdə nə qaldı? Qaldı 3-ün üstü mənfi 2 bölək 3-ün üstü mənfi 3. Əsaslar eynidir. Bölünərkən əsas qalacaq, dərəcələr çıxılacaq. Bu da bizə verir. 3-ün üstündə mənfi 2 plus 3. Mənfi-mənfini müsbət elədi ortada. Böyükdən də kiçiyi çıxırıq. 3-dən 2-ni çıxırıq 1. O da bizə verəcək elə 3. Bəndini sizlər üçün izah elədik. A bəndini qeyd etdik. İndi keçək B bəndinə. 27-nin üstü mənfi 2. Vuraq 4-ün üstü mənfi 1. 6-nın üstü mənfi 5. 27-nin əvəzinə mən yazıram 3-ün kubu. Üzərində də qeyd elədim mənfi 2-ci dərəcəni. 4-ün əvəzinə yazdım 2-nin kvadratı. Üzərinə də yazdım mənfi 1-ci dərəcəni. 6-nın yerinə yazıram 2 vuraq 3. Dərəcədə mənfi 5. Sadələşdirək, bərabərdir. Əsas qalır, dərəcələr bir-birinə vurulur. Mənfi 6 vuraq. 2-nin üstündə əsas qalır, dərəcələr bir-birinə vurulur. Mənfi 2 bölək. Qüvvətin hasili... Hasillər qüvvətinə bərabərdir. Yəni, 2-nin üstü mənfi 5, vuraq, 3-ün üstü mənfi 5. İndi 3-ün üstü mənfi 6, 3-ün üstü mənfi 5. Əsaslar eyni olub, bölünərkən dərəcələr çıxılacaq. Mənfi 6, çıxaq, mənfi 5. Vuraq, 2-nin üstündə mənfi 2, çıxaq, mənfi 5. Bura bir dənə ara kəsmə qoyaq, bir-birinə qarışmasınlar. Hesablayaq bunu, bərabərdir uşaqlar. Bu müsbət verəcək, bu da müsbət verəcək. Yəni, 3-ün üstündə mənfi 6 plus 5. Vuraq, 2-nin üstündə mənfi 2 plus 5. Bu da bizə verir 3-ün üstü. 6-dan 5-ini çıxırıq, mənfi 1. Böyük işarəsini yazdıq. Vuraq, 2-nin üstündə böyükdən kiçiyi çıxırıq, böyük işarəsini yazırıq 3. Bu da bizə verir 1 bölək 3 üstü 1. Vuraq, 2-nin kubu 8. 8 bölək 3.
İstəsək bunu da çevirə bilərik, bu şəkildə də saxlaya bilərik. İndi uşaqlar, gəlin mən 17'nin A bəndini sileyim, orada C bəndini izah edeyim. İndi yazaq buradan C bəndini, 17'nin C'sini. 81'in kvadratı, vuraq 6'ın üstü mənfi 4, vuraq 21'in üstü mənfi 5, bölək 14'ün üstündə mənfi 5 hesablayaq. 81'i sadə vuruqlara ayırsaq, 3 4 deməkdir 81. Üzərində də 2 var. 6-nı yaza bilərəm 2 vuraq 3-ün hasili şəklində. Dərəcəsi də mənfi 4-dür. 21-i də yazaram 3 vuraq 7 kimi. Biraz səliqəli yazaq, çünki orada biraz görünmədi. Birin əvəzinə dedik ki, yazırıq 3 vuraq 7. Dərəcəsi də neçədir bunun? Mənfi 5-dir. Mənfi 5. Mənfi 5. Məxrəcdə 14-ü yazaram 2 vuraq 7 kimi. Sadə vuruqlara ayırıram. Üzərində mənfi 5. Bərabərdir. Əsas qalır dərəcələr bir-birinə vurulur. 3-ün üzərində 4 dəfə 2 8. Vuraq. 2-nin üstü mənfi 4, vuraq 3-ün üstü mənfi 4. Hasilin qüvvəti, qüvvətlər hasilinə bərabərdir. Mənfi 4, 3-ün üstü mənfi 4, vuraq. 3-ün üstü mənfi 5, vuraq. 4-ün üstü mənfi 5. Bunu da qeyd elədik. 4 yox, o 7 idi.3-ün üstü mənfi 5, vuraq 7-nin üstü mənfi 5. Məxrəcdə də eyni qaydan eləsək, 2-nin üstü mənfi 5, vuraq 7-nin üstü mənfi 5. Elə buradan 7-nin üstü mənfi 5-lər eyni olduğuna görə onlar tez ixtisar eləyək, getsin, işimiz asanlaşsın. Bunlar getdi. Surətdə nə görürəm? 3-ün dərəcələrini görürəm. Əsaslar eynidir. 3-ün qüvvətlərini toplayacağım. 2 kənarda qalacaq. Bərabərdir. 2-nin üstündə mənfi 4-ü saxladım burada. Hətta heç saxlamayaq da, məxrəcdə var. 2-nin üstü mənfi 4 surətdə, 2-nin üstü mənfi 5 məxrəcdə. Əsaslar eyni olub böləndə qüvvət üstlər çıxılır. Çıxaq, 2-nin üstü mənfi 5. Vuraq. 3-ün də əsaslar eynidir, dərəcələrini toplayacağım. Vurulur axı. 8, üstə gələk, mənfi 4, üstə gələk, mənfi 5. Bərabərdir. 2-nin üstündə mənfi 4 plus 5, vuraq 3-ün üstündə 8, mənfi ilə də mənfini toplayıb ümumi mənfi yazıram. Üstə gələk mənfi 9-a. Bizə verir 2-nin üstündə 1, böyükdən kiçiyi çıxırıq, böyük işarəsini yazırıq, 3-ün üstü mənfi 1. Bu da 2 bölək 3 verdi bizə. İndi isə keçək 18-ci çalışmanın izahına. Sualda sadələşdirindir. A bəndindən başlayaq. A bəndində 2 A B-nin üzərində mənfi 3, vuraq 5 A-nın üzərində mənfi 2, vuraq B. İndi ədədləri yan yana yazırıq. 7-ci sinifdə çox hədli bir hədli mövzusunda, bir hədlilərin hasilində bunu izah eləmişdik buna bənzər. Öncə ədədləri yan yana yazıb bir-birinə vururam. Eyni hərfləri yan yana yazıram. Dərəcəsi yoxdur. 1 yazdım, dərəcəsinə mənfi 2 yazdım. Mənfi 2 var idi. B-ləri də yan yana yazıram. B-nin üstü mənfi 3, vuraq. B-nin üstündə dərəcə yoxdur. 1 yazdım. Bərabərdir. Eyni hərfləri yan yana, ədədləri də yan yana. 2-ni 5-ə vuranda 10. Vuraq, A-nın üstündə əsas eyni olduğuna görə dərəcələr toplanır. Mənfi 2. Vuraq, B-nin üstündə mənfi 3 plus 1. Bu da bizə verir 10 A üstü mənfi 1, B
B üssü mənfi 2. Bunu da biraz sadələşdirə bilərik biz. Belə yaza bilərik də uşaqlar. 10 surətdə qalır. Onların dərəcəsi mənfi olduğuna görə məxrəcə düşür. A üstü 1, B üstü 2. O birinci dərəcəni də yazmaya bilərik. AB kvadratı. A bəndini yazdım. 18-in B-sinə baxırıq. 3 tam 3-də 1. A üstü 5. B-nin üstü mənfi 16. Burax 0 tam 10-da 6. A üstü mənfi 1. B üstü 18. Öncə ədədləri yan yana yazıram. Hətta bunu düzgün olmayan kəsrə çevirib yazım. 3-3-ə vurdum 9, üstünə 1 gəldim 10. 3-də 10. Qarışıq ədəddir. Onu düzgün olmayan kəsrə çevirdim yazdım. Bu da onluq kəsirdir. O adi kəsrə çevirib yazıram. 10-da 6. Qeyd elədik mi? Elədik. A-ları yan yana yazaq. Burax A-nın üstündə 5 var. Bir də A-nın üstündə mənfi 1 var. A-nın üstündə mənfi 1. Burax B-ləri də yan yana yazaq. B-nin üstündə 16 var. Və B-nin üstündə 18 var. 16 mənfidir bu arada. Onu yadımızdan çıxartmayaq. Mənfi. Bərabərdir. Burada 10 ilə 10 ixtisar getdi. 10 ilə 10 ixtisar getdi. 3-ə ixtisar gedəndə 1, 3-ə ixtisar gedəndə 2. Yəni burada sadəcə qaldı 2. Əmsal olaraq sadəcə 2 qaldı. Əsaslar eynidir. Vurularkən qüvvət üstlər toplanacaq. A-nın üstündə 5, üstə gələk mənfi 1. Burax B-nin üstündə 10, mənfi 16, üstə gələk 18. 2, burax A-nın üstündə 5-in üzərinə mənfi 1 gələndə 4, 18-dən də 16-sını çıxanda 2. Bu da B bəndi. İndi A bəndini silək, orada C bəndini sizin üçün izah eləyək. C bəndi. Bax, bunu izah edirəm uşaqlar, C bəndini. 2 tam onda 4. A-nın üstündə mənfi 5. B-nin kvadratı bölək 0 tam onda 2. A-nın üstündə mənfi 3. B-nin üstündə mənfi 2 verilib. Öncə bunları böləyi kəsr xəttindən əvəz eləyirəm. Eləyə bilərəm. 2 tam onda 4. A üstü mənfi 5. B-nin kvadratı. Bax, bu böləyi uşaqlar mən kəsr xəttindən ifadə elədim. 0 tam onda 2. A-nın üstü mənfi 3. B-nin üstündə mənfi 2. Qeyd elədik. 0, 2 tam onda 4-ü 0 tam onda 2-yə böləndə 24-ü 2-yə böləndə qaldı 12. Qaldı 12. İndi A-nın üstündə mənfi 5, A-nın üstündə mənfi 3. Əsaslar eyni olub. Bölünərkən qüvvət üstlər çıxılır. Mənfi 5 çıxaq, mənfi 3 yuxarıdan aşağı çıxılır. Elə bir surətdən məxrəc vuraq. B-nin üstündə müsbət 2 çıxaq, mənfi 2. Bizə verdi 12. A-nın üstündə mənfi 5 plus 3, mənfi ilə mənfi müsbət verir. Vuraq. B-nin üstündə 2 plus 2. 12 A-nın üstündə mənfi 2 böyükdən kiçik çıxılır. B-nin üstündə 4. Bu mənfi 2-ni də məxrəcə atıb müsbət 2 yaza bilərik. 12 B üstü 4, məxrəcdə A üstü 2. Mənfi üstü qüvvəti sadəcə məxrəcdə müsbət üstü qüvvət şəklində ifadə etdik. Bu 18-ci çalışmadır. C bəndində izah elədik. B bəndi də aşağıdadır. İndi keçək 19-cu çalışmanın izahına. İndi başladıq 19-cu suala. Bu bizim bu dərsdə sonuncu sualımızdır. 19-cu sualın A bəndində ifadənin mənfi üslü qüvvət daxil olmayan kəsr şəklində göstərin. Yəni, mənfi üslü qüvvəti müsbətdən ifadə edin. Başlayaq A bəndindən. A bəndində verilib 2-nin üstü mənfi 3,
2'nin üstü mənfi 3. Burak B'nin kubu. Üzerinde de mənfi 2. dərəcə var. İndi biz bilirik ki, bax bu mənfi 2. dərəcə həm bu qüvvətə aiddir, həm də bu qüvvətə aiddir. Lap gözəl, açıq. 2'nin üstü mənfi 3'ün mənfi 2. dərəcədən qüvvəti. Hasilin qüvvəti qüvvətlər hasilinə bərabərdir, ona görə bu şəkildə yazırıq. B'nin kubu üzərində mənfi 2. dərəcə. Elə bil, hər birini mənfi 2. dərəcədən qüvvətə yüksəldirəm, bərabərdir. Əsas qalır, dərəcələr bir-birinə vurulur. 2'nin üstündə mənfi 3-ü mənfi 2 vuranda müsbət 6 elədi. Burax, B'nin üstündə 3-ü mənfi 2 vuranda mənfi 6 elədi. İndi mənfi üstü qüvvəti məxrəcə atıb müsbətlə ifadə edə bilərik. 2'nin üstü 6, 2'nin üstü 5, 32, 2'nin üstü 6, 64 deyilir. Birinci hələ yazaq, sonra çevirərik. B üstü 6'nı 1 bölək B üstü müsbət 6 ilə ifadə edə bilirdik. Yəni, yuxarıdadırsa, surətdədirsə, məxrəcə atanda dərəcə müsbətə çevrilir. Məxrəcədirsə, yuxarı qaldıranda dərəcə mənfiyə çevrilir. Bak, gözəl. 2'nin üstü 6'nın yerinə 64 yazırıq, bölək B üstü 6. Bak, bu müsbətdə 19'un B'sinə baxaq. B'si. Var 6, A'nın üstü mənfi 3, B, burada dərəcə yoxdur, üzərində mənfi 1. Hər birini mənfi 1-ci dərəcədən qüvvətə yüksəldirəm. Bax, hər birini, bunları. Yazıram, 6'nın üstü mənfi 1, vuraq. A kubunun, daha doğrusu A'nın üstü mənfi 3'ün üstü mənfi 1. Hər birinə aiddir o mənfi 1. B'nin üstü mənfi 1, hər üçünə. 1, 2, 3 dənə vuruq var idi, hər birini mənfi 1-ci dərəcədən qüvvətə yüksəltdim. Bərabərdir. 6'ın üstü mənfi 1-i 1 bölək 6'ın üstü 1 şəklində yaza bilərəm, müsbətə çevirir, vuraq. Əsas qalır, dərəcələr bir-birinə vurulur. A'nın üstü mənfi 3-ü mənfi 1-ə vuranda, mənfini mənfiyə vuranda müsbət. Vuraq, B üstü 1-i də 1 bölək B üstü müsbət 1 şəklində yaza bilərik. İndi məxrəçlər vurulub, məxrəçdə yazılır 6B. Surətdə də, surətlər də vurulub, surətə yazılır. Bunun məxrəci yoxdur, lap özünüzdə bir ata bilərsiniz bura. Heç nə dəyişməyəcək. A'nın kubu. İndi C bəndinə baxaq. Üçdə iki. X'in üstündə mənfi 5, Q'nin üstündə 2. Üzərində mənfi 2. Hər birini mənfi 2-ci dərəcədən qüvvətə yüksəldəcəm. Burada 3 dənə vuruq var. Olur. 3-də 2 kəsrinin üzərində mənfi 2. Vuraq. X-in üstündə mənfi 5-in üstündə mənfi 2. Vuraq. Q kvadratının üzərində mənfi 2. Bərabərdir. Kəsirin üzərində mənfi qüvvət varsa, öncə neyirdik? Surətlə məxrəcin yerini dəyişirdik və dərəcəsini də müsbətlə əvəz edirdik. Burax, x-in üstündə əsas qalır dərəcələr bir-birinə vurulacaq müsbət 10. Q-nin üstündə əsas qalır dərəcələr bir-birinə vurulur mənfi 4. İndi bu nə deməkdir? 3-ün kvadratı bölək 2-nin kvadratı deməkdir. O dərəcə hər birinə aiddir. Burax, x üstü 10. Bak, bunu da məxrəcinə bir ata bilərsiniz özünüz üçün. Heç bir fərq eləməyəcək, amma hesablamanızda rahat görünsün deyə deyirəm. Vuraq, Q üstü mənfi 4-ü 1 bölək Q üstü müsbət 4 kimi məxrəcdə yaza bilərik. İndi məxrəçlər vurulsun, məxrəcdə yazılsın. 2-nin kvadratı 4-dür, 1-ə vuranda 4, 4 Q kvadratı. Daha doğrusu Q üstü 4. 3-ün kvadratı 9, X üstü 10. Beləliklə, bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Nəzərinizə çatdırım ki, bundan sonra da kanalımda tez-tez 8-ci sinif riyaziyyat dərsliyinin yerdə qalan bütün səhifələrinin izahını tam izahlı şəkildə çəkib yerləşdirəcəm. Sizlər də bu cür video dərslərinin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları bəyənərək mənə dəstək olmağı unutmayın. Sizləri izləməyə davam edin. Gələn dərslərdə görüşmək ümidi ilə.